Şahtyor, Juventus ve Chelsea Norşaland karşılaşması var. Chelsea'nin evde qələbə qazanacağını gözləmək olar. Hərçən ki, Rafa Benitez nə edirsə Chelsea son turlarda qələbə qazana bilmir. Amma hər halda Danimarka təmsilçisini məğlub edəcəyini gözləmək olar. Əsas diqqət çəkən karşılaşma isə Şahtyor Juventus karşılaşmasıdır. Məsələ ondan ibarət ki, əgər Şahtyor Juventus karşılaşmasında heç-heçə qeydə alınsa, o zaman ötən ilin Çempionlar Ligasının qalibi Çempionlar Ligasına ingiliscə goodbye deyib yəni qalacaq belə. Nə gözləyirsən bu Şahtyor Juventus maçını? Bu Şahtyor Juventus oyunu yəni pek xaricdə deyil, həm də Azərbaycanda da ən çox maraq doğuran bir oyundur. Yəni burada maraq doğuran odur ki bu oyunun heçəsindən sonra Chelsea Norwich'dan istənilən qələbə, istənilən böyük hesablı qələbə qazansa belə yenə də qrupda qalacaq. Məncə burada Chelsea-ni saxlayacaq. Chelsea qalacaq qrupda. Chelsea qalacaq qrupda. Yəni ona görə ki, yəni Şahtyor Juventus ikisi də güclü qrupdur. Bunlar özləri də bilirlər ki, heçəcə ikisi də qrupa adlayır. Burada ikisi də çox sakit. Yəni, qorxacaqdır hansısa klub bitirmə keçməyə. Yəni, bu oyun əsasən ortada keçəcək oyun. Məncə bu oyun elə istəyəcək qalacaq. Şahtyor oyunu, yəni Chelsea qrupda qalacaq. Chelsea qrupda qalacaq deyirsən, amma mən tanıdığım Juventus və analiz elədiyim Juventus bugün mənə Şahtyoru udacaq deyir. Və Şahtyorun bugün doğma meydançıda Juventusa boynayacağını gözləyirəm. Chelsea Norşaland maçında bir belə deyək, sensasiya yaşanmasa və Chelsea qalib gələ bilsə, mən düşünürəm ki, elə Juventus və Chelsea çıxacaq qrupdan. Tamaşaçımız da yazar, Pərviz Cəbrailov da yazar, Realın qələbəsi, Borussiyanın qələbəsi. Hər iki maç barədə öz proqnozlarını bölüşüb. Siz də hörmətli tamaşaçılar, facebook.com/telestadion səhifəsinə daxil olaraq öz fikirlərinizi bizimlə paylaşa, bölüşə bilərsiniz.